Bakıda hava şəraiti ilə əlaqədar küləyin fəsaddlarından 2 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Bu barədə Səhiyyə Nazirliyinə məlumat verilib. Qeyd edilib ki, yaralananlar Bakı şəhər təcili və təxirə salınmaz tibbi yardım stansiyasının briqadaları tərəfindən xəstəxanaya çatdırılıblar. Bakıda qulduruluq hadisəsi baş verib. Daxili İşlər Nazirliyindən verilən xəbərə görə, aprelin 19-u da saat 20-dələrində metronun İçərişəhər stansiyasının yaxınlığında bir qrup gənc Bakı şəhər sakinləri Bağırov və Xanlarovu döyərək Bağırovun mobil telefonunu alıblar. Bu barədə Səbail rayon polis idarəsinə məlumat daxil olub. Polis əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində qulduruluğu törətməkdə şübhəli bilinən Bakı şəhər sakinləri Hüseynli, Abbasov, Sabirəbəy rayon sakinləri Şirinov, Qasımov, Şəkir rayon sakini Hüseynli müəyyən edilərək saxlanılıbl. Faktla bağlı Səbail rayon polis idarəsində araşdırma aparılır.